Artıq Azərbaycanda hansı kanala daha çox, hansına isə daha az baxıldığını reyting sistemi vasitəsilə müəyyən etmək mümkün olacaq. Yeni panel yalnız paytaxtımız deyil, ölkənin 12 iqtisadi rayonunu, 29 şəhərini və 200-ə yaxın kəndini də əhatə edir. İlkin nəticələr isə bəllidir. Eləcə də ekspertlər prosesin olduqca faydalı olacağını düşünürlər. Son dönemler en çok müzakirə olan meselelerden biri televiziyaların reytingi mövzusudur. PEK vasitəsilə yayınlanan xarici kanalların sayında artım yerli telekanallar için de yeni çağırışlar deməkdir. Ekspertler hesab edir ki, məhz reytingin müəyyən edilməsiyle telekanalların inkişaf prosesi daha da sürətlənəcək. Reytingin müəyyən edilməsi işi isə İngiltərənin Kantar şirkətinə həvalə olunub. Əsas yeniliyə gəlincə... Yenilik odur ki, biz PM7 deyilən ən son nəsil yeni cihazdan istifadə edirik. Bu PM7 cihazı eyni zamanda həm canlı baxış və time shift deyilən baxış var, sonradan qoyulan. Yəni insanlar daha sonra da hansı bir kontentə TV-də baxa bilərlərsə, onları da ölçür. Digər yenilik qonaq baxışı, yəni evə əgər qonaqlar gələrsə, onları da ölçümünü etmək imkanı var. Qeyd edək ki, az çəkilən sistem qonşu Gürcüstanda da tətbiq olunur. Yeni sistemin faydasına gəldikdə... Bu texnologiya sayəsində auditoriyanın tələblərini müəyyən etmək və insanların daha çox hansı sahə ilə maraqlandığını aşkar etmək mümkündür. Və bu sistem bütün kanalların işini təkmilləşdirməyə imkan verir. Yeni reyting sisteminin tətbiqini nəzərə alaraq, şəhər sakinlərindən daha çox yerli, yaxud xarici telekanalı izlədikləri ilə bağlı maraqlandıq. Azərbaycan kanallarına daha çox üstünlük verirəm, çünki milli mədəniyyət cəhətdən öz kanallarımız daha uyğundur, məqsədə uyğundur. Çünki burada yaş kateqoriyası gözlənilir. Məsələn, çox xarici kanal var ki, orada balaca uşaq, böyük insan tipi gözlənilmir. Televiziya olaraq mən daha çox yeri kanalları izləyirəm, çünki bizim kanalları nə qədər çox izlənsə, o qədər daha yaxşı olar məncə. Çünki inkişaf olunmalıdır məncə. Baxıram, izləyirəm internetdə də, Google-da da, YouTube-da da. Yerli yoxsa xarici? Yerli, xarici, iki tərəfdən. Qeyd edək ki, sistem vasitəsilə 17 Azərbaycan kanalı ilə yanaşı 50 Türkiyə və Rusiya kanalının da monitoringini aparmaq mümkün olacaq. Anar Abbasov, Zaur Ağamir, İTV Xəbər.